Əziz dostlar, elə çox belə hərarətli bir mövzu haqqında danışacağıq. Çünki qonağımızın özü də çox emosional bir insandır. Onun həyatı da, onun fəth etdiyi zirvələr də kifayət qədər bu barədə odlu-alovlu danışmağa insana əsas verir. Onda təklif edirəm ki, heç tamaşaçılarımızı intizarda saxlamadan qonağımızı təqdim edib maraqlı bir söhbətimizə başlayaq. Əziz dostlar, efirimizin qonağı alpinist, dünyanın ən hündür zirvəsi hesab olunan Everesti və Şimal Qütbünü fəth eləmiş ilk Azərbaycanlı, Qar Bəbir titulunun sahibi, beynəlxalq dərəcəli hakim, Azərbaycan Respublikasının idman ustası İsrafil Aşurlu. İsrafil bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiz? Gözəl. Şadıq sizi görməyə. Mən də şadım yeni buraya gəlmək. Demək, sizi qıraqdan görən insan fikirləşə bilər ki, siz hansı kurortdan qayıtmışsınız, çox yaxşı istirahat eləmişsiniz. Amma mən tamaşaçıların nəzərinə çatdırım ki, İsrafil bəy bu yaxınlarda hündürlüyü 8485 metr olan Makalu 8 minlik zirvələr arasında ən çox çətinlik yaradan dağlardan, zirvədən qayıdıb və nəzərinizə çatdıraq ki, bu ekspedisiya, Makalu zirvəsinə gedən şəxslər bu ekspedisiyaya da ancaq 30% uğur qazana bilir və o 30% uğur qazananların arasında da İsrafil bəy gəlib qonağımız olub. Elə sizlə danışaq. Necə keçdi səfəriniz? O qədər də çətinlik mən görməmişəm orada. Amma həqiqətən çox maraqlı bir yerdir. Qara nəhəng tərcümə olunur sanskrit dilindən bu dağın adı. Dünyanın 5-ci dağıdır. Və orada əsas problem, texniki problemdir qalxmaq və hava şəraiti. Orada çox bəyənçidir, güclü küləklər olurlar. Ona görə zirvəyə uğurlu çatmaq hərdən bir problem olur. Bəzi mövsümlərdə heç qalxan olmur. Bu əsas hava ilə bağlıdır. Amma bu dəfə hər şey yaxşı keçdi. Düzdür, orada bir balaca problemlər vardı, amma mən ona texniki problemlər deyirəm. Bələnçinə demək olar ki, elə kurortdan qayıtmışam mən. Kimlərlə getmişdiniz? Bu dəfə beynəlxalq komanda olub. Orada Qazaxıstandan, Fransadan, Rusiyadan və Azərbaycandan alpinistlər bir komandada iştirak ediblər və o komandanın 50%-i deməli zirvəyə çata bildi. 50 yox, 40%. Mən statistikinə bağlı 30 yox, 40. Bizim komandanın 40%. Çox maraqlıdır. Konkret olaraq siz nə qədər vaxt sərf etdiniz bu zirvəni fəth etməyə və hansı tarixlərdə oldunuz? Ayın 18-i, mayın 18-i zirvədə olmuşam. Mən 17-si planlaşdırırdım, amma balaca problemlərlə bağlı bir gündə gözlədim. Ayın 18-i uğurlu qalxmışam. Deməli, həmin günü ana kampa düşdüm, 3 kilometr aşağı düşdüm. Deməli, 24 saat işləyirdim dağda mən, 24 saata yaxın zirvəyə və ən aşağı kampa kimi. Orada biz havayı gözləyirdik, biraz tez də ola bilərdi, bir aydan çox götürüb, 5 həftə olmuşuq biz orada. O bir həftənə də elə havayı görə etirmişik, gözləyirik nə hava açılacaq. Amma beləcəsinə normal vaxt 4 həftədir, bir ay. Bütün suallara cavab verəndə İsrafil bəyin bir qəribə bir təmkinli müşahidə edirəm. Rahatlığı. Hava bir əfəyə qalxdı. Elə bil ki, buradan 20 avar dairəsini deyib gəlirəm mən indi də. Və 5-ci mərtəbəyə binə piləkənlə, mən liftlə yox piləkənlə binə qalxıb düşürəm də. Ümumiyyətlə, İsrafil bəy, Makalu zirvəsinə çıxmağınızdan danışsaq başdan axıra bir film çəkmək olar. Amma mən film çəkməyimizi vaxtımız yoxdur. Mən istəyərdim ki, siz başınıza gələn bu 4 həftəli ekspedisiya boyu başınıza gələn maraqlı hadisələrdən bizdən bölüşərsiniz. Şəkillərinizi də görürüm bu arada. Gəlin, qısa bir klip çəkək. Kino çəkməyək, klip olsun. Yaxşı. Olsa bizim söhbət ancaq klip çəkmək olar. Orada deməli, əsas bu idi ki, mən deyə bilərəm ki, bu mövsümdə biz bu dağda heç kəsi itirməmişim. Çünki qonşu dağda, Everest dağında bu deməli mövsümdə 15 nəfər dünyanı dəyişib. Bu əqiqətim böyük rəqəmlərdir. Allaha çox şükür, burada itki olmayıb. Düzdür, bir Hindistandan xanım orada əziyyət çəkib, onu şərpaları yaddan çıxardıblar. Mən şərpini üzbə-üz gələndə onlar aşağı düşürdülər, gecə mən yuxarı qalxırdım. Onlar mənə deyiblər ki, bizdə bir xanım vardı, o dünyanı dəyişdi, yoldadır, elə yol üstündədir, qalıb orada. Mən qalxdım, gördüm ki, o sağdır. Radiyonu qoşdum, ana kampa dedim ki, burada problem var, təcili rescue team göndərim buraya, xanım pis vəziyyətdir. Çünki 5-6 nəfər lazımdır ki, orada
donmuş buz olan yerden, o hərəkət eləmək üçün çox çətin yeridir. O xanımı oradan çıxartmaq lazımdır. 5-6 nəfərlik iş idi. Vaxtında radioyuna məlumat verdik. Mən zirvəyə qalxdım, aşağı düşəndə elə xanım orada həmin yerdə dururdu. Görürəm, bir şerpalar da gəlirlər. Oksigen alır, dərman, hər şey gətirir. Bax, xanım sağ salamat. Nə gözəl. Sağ qaldı. Bu, məsələ, böyük qəhrəmanlıq etmişsiniz. Mən yox. O şerpalara baxdım. Amma aparan bələdçi onu demək olar ki, atıb. Yaddan çıxardıb, deyib ki, bu adam dünyanı dəyişib, ölüb. Bu da xanım sağdır. İsrafil bəy, ümumiyyətlə, hər hansı bir xilas edici, hansısa bir məsafədə müşahidi falan olur? Yəni, nə kimi ümumiyyətlə sizin işdə bir ehtiyat tədbirləri var başqa? Olur. Bir il bundan qabaq, Pakistanda olanda, mən hücumə gedəndə, üzbəüz gəldim, Rumıniyadan alpinisti gördüm. Aha. O, deməli, bir sutka 7700 metrədə qalıb, susuz, yeməksiz, gücünü itirib. Mən o vaxtı başa düşürdüm, mən buna kömək eləyə bilərəm tək. Və bunu götürüb 500 metri aşağı düşürdüm, sonra mənə dostlar gəlib kömək eləyiblər. Amma mən elə düşünürdüm ki, çətin ki, ondan sonra zirvəyə gedə bilərəm. Bir gündən sonra zirvəyə qalxa bildim. Bu dəfə də başa düşdüm ki, belə ki, hərəkət eləyə bilmərəm. Gecə vaxtı orada həm də buz, tək eləyə bilmərəm bunu. Və əlavə köməkçilər lazım olacaq. Yaxşı ki, belənçi adamlar tapılıb, onlar istirahat edirlər kampda, yaxşı vəziyyətdə, onlar tez sürətli qalxıb kömək eləyiblər xanıma. Biraz geç gəlsəydilər, ola bilər ki, xanım həqiqətən dünyanın dəyəcəklər. Xanım demiş, indi bir də bu işdə xanım olmağın başqa bir yəqinlik çətinliyi var, amma elə xanımlar var ki, onlar heç bir çətinliyə baxmadan o zirvələri fəth etmək iddiasından baş keçməyirlər. Özü də azərbaycanlı xanımlar var. Bəli. Bir siz nəzərinizə çatdıraq ki, biz bir müddət bundan öncə efirimizdə bunu qürurla danışdıq ki, azərbaycanlı ilk azərbaycanlı xanım Everestə qalxa bilib. Danışdıq, şəkillər göstərdik bu barədə. Onun haqqında danışdıq. İçimizdə də fikirləşdik ki, necə istəyərdik ki, onu efirimizdə görmək. Görsən, arzularımız həyata keçdi və həmin xanım bugün qonağımız nəzərinizə çatdıraq ki, Everest zirvəsini ilk fəth eləyən azərbaycanlı alpinist xanım Elmira Aslanovadır qonağımız. Elmira xanım, buyurun, xoş gəlmişsiniz. Xoş gəldiniz. Sabahınız xeyir olsun. Elmira xanım, sabahınız xeyir. Harada ürəyiniz istəyir, əyləşə bilərsiniz, buyurun. Necəsiniz? Çox yaxşam, çox sağ olun. Necəsiniz? Everestdən sonra. Yox, yaxşıyam, özümə gəlmişəm, özə yatmışam. Dincəlmişəm. Gəlin, baxın, nə gözəl bir tandem burada yaranıb, əziz dostlar. Everestdə çıxan ilk azərbaycanlı və ilk bizim kişi alpinistlərimiz, ikisi də çiyin-çiyinə bizim studiyamızdadırlar. Elə bil ki, kurortdan qayıtmışıq. İndi bilirəm ki, bizi unudu, biz söhbət edəcək. O Everestdə qalxmışdıq. Həmin yerdə falan, biz də belə qalacaq ki, biz orada olmamışıq, bilmirik. Elmira xanım, danışardınız öz təəssüratlarınızı. Necə keçdi ekspedisiyanız, neçə müddətə fəth elədiniz Everestdi? Qısaca öz fikirlərinizdən. Mən ekspedisiyanın əvvəlindən bir az xəstələndim, çətinliyi oldu. Sonra yavaş-yavaş özümə gəldim, sağaldım, yəni antibiotik içdim. Bu sizə soyuq dəymişdi orada? Hə, soyuq dəymişdi. Mən əvvəl elə bilirdim ki, adam ekspedisiyada, yəni Everestdə xəstələnsə, mütləq üçə qutarmalıdır deyə bu ekspedisiyanı. Sonra başa düşdüm ki, yox, yəni sağalıb davam etmək olar. Və sonra bir az asant oldu ondan sonra. Necə qərar verdiniz ki, Everestdi fəth eləyəcəksiniz? Çünki bu çox böyük bir iddiadır. Bir çox alpinistlər üçün çox belə yüksək bir arzudur da Everestdi fəth etmək. Buna özünüzü nə vaxt hazır hissettiniz? Yəni, haradasa 3-4 il bundan qabaq mən fikirləşdim ki, yəni Everestdə çıxmaq olar, sonra fikirləşdim ki, yox, bu şey, necə yəni ora getmək olar, yəni sən professional alpinist olmalısan, bir şey çox belə bir yerdir ki, yəni ölmək də olar, yəni o qədər pul verirsən ki, bilmirsən, qayıtacaqsan ya yox. Nə qədər pul verirsən? Mən çox pul verməmişəm. Mən çox pul verməmişəm. Bir səfər ortalama neçəyə başa gəlir? İndi qiymətlər qalxıb var. Hər şeyin qiyməti qalxıb, o başqa. Əlbəttə. Orada da bu bazarında qiymətləri qalxıb. Təqribən, yeri gəlmişkən də oradan nə qədər, məsələn, belə bir zirvəni fəth etmək neçəyə başa gəlir bir alpinistə? Bir kəlmə söz demək istəyirəm ki, oraya gedmək üçün permit, icazə almalısınız. Deməli, Nepal rəsmi 16 min dollar sadəcə
buna göre götürür. Ancaq icazəyə. Ancaq icazəyə görə. Elə bir zirvənin vizasıdır da bu. Ha. İldə. Nə göstərdin onu? Vizası üstündən girir aşbaz, nəminə, bir dənə... Bir iki nəfər yeri cəmaat kim sizə kömək edir. Qiymətə daxildir. Qiymətə daxildir. Aşpaz yəni yemək və s. hər şey oradır. Yox, yox, əlavə verirsiniz. Əlavə. Deməli, aşpaz orada yemək bişirir sadəcə. O, orada ana kampda. Amma orada əgər siz yuxarı kamplara gəlirsiniz, nəsə orada da bişirmək lazımdır. Orada servis kimi siz seçirsiniz. Əgər siz idman şəkildə gedirsiniz, siz sırf bu pulu verirsiniz, ləvazimat pulu verirsiniz. Özü üçün nəsə götürmək, qida... Bu da sizin büdcədə ola bilər ki, 20-25 min TR ilə işi bənəşin tutacaq. 20-25 min Amerika dolları. Amerika dolları. Aha. Əgər siz elə Nepala çatmaq lazım, bir 2 min elə siz biletləri verəcəksiniz. Əgər siz deməli idman şəkildə gedmirsiniz, sizə köməkçi lazım olacaq. O yeri xalqdan şerpaları götürürsən, oksigen götürürsünüz. Əlavə xərclərdir. 60 minə, 80 minə çata bilər bu qiymətlər. Həqiqətən də qiymətlər qalxıblar. Aydındır. Özür istəyirəm. Bu pula qarşı belə sizdə həssaslığımız var da. Nə qədər alırsan, nə qədər qazanırsan, nə qədər xərcləyirsən ona görə bu məsələdə bir balaca saxladım fikrinizi. Davam edin, çox özür istəyirəm. Bilmir axan, buyurun. Aha. Sonra fikirləşdim ki, yox, bu yəni bunu buraxmaq lazımdır da. Çox istəyirdi. Elmira xanım, biz bilirik ki, siz Ukrayna vətəndaşısınız. Lakin sizin bütün qalxdığınız zirvələrdə bizim qürurlandıran əsas amillərdən biri də odur ki, siz Azərbaycan bayrağı ilə hər zaman millətinizi bu qədər önəmsəyirsiniz, bu qədər öz vətəninizə olan sevgini göstərsiniz. Buna görə sizə təşəkkür düşür, çox sağ olun. Çox sağ olun. Eyni zamanda da mən hazırda sizin sosial şəbəkənizdəyim. Görürəm ki, 7 mart paylaşmışsınız ki, siz Argentinada 6960 metr hündürlüyü olan Aconcagua orada baxmışdınız. Siz sözü deyə bilmirik. Siz ora necə başlamışsınız? Aconcagua. Cənub Amerikanın hündür nöqtəsidir. Necə keçdi? Bu səfər yaxşı keçdi. Keçən il elə bir ki, koronadan xəstələndim. Ona görə çıxa bilmədim. Hər səfər öncəsi sizin xəstəlikləriniz deyəsən. Gözümüncülük. Ona görə çıxa bilmədim ki, keçən il bu il alındı, şükür Allaha. Çilidə elə bir ki, iki dənə dağlara çıxdım. Ojos del Salado, Çili, bir də Aconcagua. Bir də şəkillərdə gördüm ki, sizin gözəl bir qızınız var. Yox, mənim qızım deyil. Deyil. Qardaşımın uşaq. Mən fikirləşdim ki, övladınız varsa onu qoyub gedəndə necə darıxmır ki sizin üçün? Məncə, mənim uşağım olsaydı, mən gedə bilmərdim. Everestə yəqin ki... Elə bildim deyəcəksiniz ki, mənim uşağım olsaydı, o da məndən gedərdi ora. Everestə yəqin ki, mən gedə bilməzdim. Yəni, 40 gün belə. Çünki orada bir dənə də qız vardı, onun ailəsi vardı. O çox yəni darıxırdı. O deyirdi ki, mən... Niyə mən ailəmi qoyub gəlmişəm bura 40 gün, yəni çox darıxıram. O axırda yəni, çıxmadı, dedi ki, yox, mən qayıdıram. Bu necə bir azartdı mı deyim, istəkdi mi deyim, ehtiyacdı mı deyim? Nə verir zirvə fəthi? Çox qəribədir. Yəni... Yəni siz, bu hansı ehtiyacdan doğur? Siz dağlara getməlisiniz ki, başa düşməlisiniz. Sonra yəni mütləq öncə hər hansı bir kiçik fəth lazımdır. Yəni bunun nə kimi bir məqsədi var, nə kimi bir ideologiyası var? Bir də əsas məsələ, sizin içinizdə nələri dəyişir? İçinizdə sizin hansı vərdişləri, xüsusiyyətləri dəyişir? Özünüzü hansı tərəfdən tanıyırsınız? Oy, çox çətin sualdır. Çünki, yəni... Yəni, siz dağlara getsəz, onu bəlkə başa düşərsiniz. Cavabı dağlardadır, hə? Cavab dağlardadır, düzdür. Cavab dağlardadır. Cavabı orada tapa bilirsiniz. Yəni, məncə adam orada dəyişilir. Suallarına cavab tapır. Güclü bir yerdir, yəni, oradan adam güc alır. Bəs sizdə, İsrafil bəy? Mən ocaq yaddan çıxardım, bilmiyorum, yedim, amma... Yox, doğrudan emosional, enerji çox güclü bir yerdir. Həm də o bir sual məsələ var da. Biz, deməli, qalxanda biz öz vətənimizin bayrağı ilə qalxırıq. Hərdən bir olur ki, tarixdə ilk dəfə yürüş olur. Ona görə vuruşuruq da vətənə görə. Çox gözəl. Bir də maraqlıdır, bugün ümumiyyətlə alpinizmə maraq necədir? Yeni alpinistlər yetişirmi? Yetişirsə hansı şəraitdə, necə? Mənə çox maraqlıdır ki, bu yeni başlayanların, indi mən belə deyəcəm, tədrisi, püxtələşməsi, bu sahənin incəliklərini mənimsəməsi, necə baş verir bu proses? Bu, deməli, Azərbaycanda cəmat tez-tez bizim dağlara gedir, şimal zonaya gedir, sonra Gəncə tərəfə gedir,
harda deməli yüksək dağlar var bizdə. Onlar öncədən başlayırlar kommersiya turları qoşulur. Ola bilər ki 1-2 günlük tur. Ondan sonra kimin marağı daha çox olur, onlar başlayırlar məşq eləməyə. Klublara gəlirlər, federasiyaya gəlirlər. Orada deməli kursları keçəndən sonra da bunların təcrübələri qalxır. Yavaş-yavaş onlar başlayırlar bizim dağlardan gəlirlər, daha yüksək dağlara gedirlər, yavaş gedirlər. Yüksələn xətt üzrə 5000-ə, sonra mürəkkəb o dərəcəliyi də vardı orada. Deməli marşrut asan da ola bilər, mürəkkəb ola bilər. Onlar yavaş-yavaş təcrübəni qaldıra-qaldıra Orta Asiyaya gedirlər. Deməli 6000-lik, 7000-lik dağlara. Ondan sonra yetişib hazır olurlar ki, Himalay dağlara ya Karakorum dağlarına, Pakistanda yerləşən 8000-lik dağlara getmək üçün özünü hazırlayırlar. Bu ildə deməli Azərbaycanlı demək olar ki rekord olub Himalay dağlarında 6 nəfər olub. Bizimkilərdən deməli Elmir xanım uğurlu qalxıb Everestdə, bizim qardaşımız İsmail Əskərov bir balaca çatmayıb zirvə, o da Everestdə qalxırdı, cənub tərəfdən alınmadı onda. Qarib Tağzadə uğurlu qalxıb Island Peak-a, onunla olan dostu Fariz qalxa bilməyib, amma o da deməli çalışırdı Island Peak-a qalxmaq üçün və mən. Deməli bu demək olar ki milli rekordda 6 nəfər bir yerdə gediblər Nepal'a. Nə gözəl, nə gözəl. Bir də ki maraqlıdır ki sizin bundan sonraki planlarınız, bundan sonra fəth etmək istəyəcəyiniz zirvələriniz. Emirə xanım sizdən başlayaq. Nədir bundan sonraki Everest'dən sonraki növbəti bir ali hədəf? Hələ planım yoxdur. Hələ plan yoxdur. Yaxşı. Deyəsən, hələ bir qədər dincəlmək istəyirsiniz, hə? Hələ pərəsini çəlmək istəyirəm. Siz çox dinc görünürsünüz, fərqli olaraq. İsrafil bəy, onda siz cavab verin. Deməli, planlarla əsasən mən Pakistana gedməliyəm bir həftədən sonra. Amma elə bəlli deyil, biz indi deməli hal-hazırda hazırlaşıram. Əgər hər şey yaxşı olsa, üzümdən Qaparbata gedəcəyəm. Bu da 8000-lik dağdır, Pakistanda yerləşən qərb. Himalayda yerləşən yüksək bir zirvədir. Təşəkkür edirik. Çox şad olduq sizi səhər-səhər efirimizdə görməyə. İnanın, sizin uğurunuz və cəsarətiniz bizim üçün və tamaşaçılarımız üçün çox böyük bir motivasiya oldu. Arzu edirik ki, yeni-yeni zirvələr fəth edəsiniz və tez-tez qonağımız olasınız. Çox sağ olun. Elə bir işlə məşğulsuz ki, ancaq bizə demək qalır ki, həmişə zirvələrdə. Həmişə zirvələrdə. İnsan var, 9-cu mərtəbədə başı aşağı baxanda fırlanır ki, oy, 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 oy. Yəni, siz artıq görün neçə minliklərdən danışırsınız. Uğur olsun, çox riskli bir işdir, həm də ona görə də həmişə sizə əminamallıq, sağlıq həm də arzu edirik. Əziz dostlar, efirimizin qonaqları ilk Azərbaycanlı Everesti fəth edən alpinistlərimiz idi. İsrafil Aşurlu və Elmira Aslanova.